Xankəndi Azərbaycan ərazisidir və orada bu ölkənin qanunları işləyir. Bu sözləri Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova oktyabrın 16-sında keçirdiyi brifinqdə deyib. Erməni jurnalistin güya Azərbaycanın Xankəndidə kütləvi şəkildə yaşayış binalarını 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərinə aid yaşayış kvartallarını sökməsi ilə bağlı təxribatçı sualına Zaxarova belə cavab verib. Anladığım qədər burada söhbət Azərbaycan ərazilərindən gedir. Orada bu ölkənin qanunları işləyir. Bu birincisi. İkincisi isə, əgər burada söhbət mədəni abidələrdən gedirsə, bununla məşğul olan beynəlxalq təşkilatlar var. Onlara müraciət edilə bilər. UNESCO var. Ölkələrlə müxtəlif istiqamətlərdə əməkdaşlıq edir. Bu sual dəqiq bizə ünvanlanmamalıdır, deyə Zaxarova vurğulayıb.